Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və Nazirlik yanında İctimai Şuranın təşkilatçılığı ilə sosial xidmət sahəsində dövlət sosial sifarişləri mövcud vəziyyət və perspektivlər mövzusunda ictimai müzakirə keçirilmişdir. İctimai müzakirədə Nazirlik yanında İctimai Şuranın üzvləri, sosial xidmət üzrə ixtisaslaşmış QHT-lər və beynəlxalq təşkilatların nümayəndələri iştirak etmişlər. İctimai müzakirəni giriş sözü ilə açan Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini İlqar Rəhimov sosial xidmət sahəsində mövcud vəziyyət və bu sahədə Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin sosial xidmət sahəsində fəaliyyəti və QHT-lərlə səmərəli əməkdaşlığı haqqında məruzə ilə çıxış etmişdir. Mövzu ətrafında müzakirələrdə İctimai Şuranın üzvlərindən Azərbaycan Milli Qeyri-Hökumət Təşkilatları Forumunun prezidenti Rauf Zeyni, Mirzə Məmmədvəliyev, İstedadlı Əlillər İctimai Birliyinin sədri Cavad Qasımov, Əlil Qadınlar Cəmiyyətinin prezidenti Məhlüqə Rəhimova, Mina qurbanlarının sosial və iqtisadi problemlərinin həllinə kömək İctimai Birliyinin sədri Məhəmməd Həsən Həsanov və digərləri çıxış edərək sosial xidmət sahəsində mövcud vəziyyət və onun inkişaf perspektivləri və bu sahədə qanunvericiliyin təkmilləşdirilməsi barədə öz təklif və tövsiyələrini irəli sürdülər. Biz də Arabaçı TV olaraq bütün qeyri-hökumət təşkilatlarına bu işdə uğurlar arzu edirik.